Şu nömrəni məktəbdən düşürəm pilləkənə. İki nömrəliyə qalxdığımız pilləkən. 30 ildir tez-tez sporun eləyirdik. 193 dənə pilləkəndir. Pillədir. 193 pillə. Bir şeyi də çəkin. Ona bir dənə diqqət eləyin. Deməli bu 193 dənə pillənin hamısında erməni bayrağı, nə bilim, bəzi yazılar var. Mənə elə gəlir ki, nəsə düsturlar zatlar yazılır və yaxud da yəni şagirdlərin mənimsəməsi üçün, nəsə məktəbə çatana qədər yadına düşməsi üçün. Buranın sadəcə rəngbərəng rəngləyiblər. Burada nələrsə yazıblar. Bu da 2 nömrəli məktəb. Müəyyən səbəblərə görə oranın yaxından çəkiliş eləmirəm.